Şöhrət həbsqəti imkan tədbirinin seçilməsindən bağlı qərardan verilmişdir. Yəni, Göygöl rayon məhkəməsinin qərarı ilə təqsirləndirilən şəxs barəsində həbsqəti imkan tədbiri seçilmişdir. Müdafiəçi olaraq mən də həmin şikayətdən qərardan narazı olduğum üçün apellyasiya şikayəti vermişdim. Apellyasiya şikayəti də təmin edilməli. Birinci instansiya məhkəməsinin qərarı qüvvədə saxlanılır. Ona işləncə ilə bağlı söhbət var idi, yəni özü zəng edib deyilmişdir. Bundan bağlı məhkəmədə nəsə dedi? Hər halda məhkəmədə dedikləri var. Onunla bağlı prokurorluq tərəfindən araşdırma aparır. Prokurorluq əzələ verir. Yəni araşdırma aparır onunla. Özü ilkin vaxtlarda prokurorluğa müraciət edib onunla bağlı. Və onunla da bağlı prokurorluq, baş prokurorluqda araşdırma aparır. Bugün yığılmışaq, bir şəhid ailəsi olaraq Məmməzadə sahibin tutulmasıyla bağlı. Məmməzadə sahibi Daşkəsən postunda heç nədən, heç bir danlı sübut olmadan tutub gətiriblər. Neçə dəfə qaynar xəttə zəng eləmişəm, mənə düzgün cavab verməyiblər. Bugünkü gündə Məmməzadə sahibi 234-cü maddənin .4, .3 maddəsi ilə nə əsasa cəzalandırırlar? Bu maddə güya ağır narkotik alverçisidir. Ancaq sahib Məmməzadə sahib heç narkotik yox, siqaretin adını bilmir ki, nədir? Yalanla bu şəhər böhtanı, bunu prezidentimiz eşitdir. Bu şəhər böhtanla iş açmır. Xahiş edirəm prezidentə ki, buna düzgün baxırsın, düzgün cavab verirsin. Bu şəhər böhtandır, hamısı iftiradır. Sizcə bu nəyə görə? Bu nəyə görə şərhləyir onu? Bilmirəm nəyə görə. Bu cəbhəyə yazılıb. Cəbhəyə yazıldığına görə bunu şərhləyirlər. Cəbhəyə mən də yazıla bilərəm, bu insan yazıla bilər. Bunun mənası yoxdur. Ancaq şərhləmək heç nədir. Bunu şərhləmək. Bunun iki dənə xəstə övladı var. Gəlin gedək, baxaq, araşdıraq. Bu babasından qalan himayədə yaşayır. Heç yayda onun atası, məsələn, onun yoldaşı gedir öz anası evinə, sahib də gedir dədəsi evində qalır. Onun yatmağa yeri yoxdur. Nətər oldu bu narkotik alverçisi, yatmağa yeri yoxdur. Haqsız olaraq bunu tutmağa dəyməz. Xahiş edirəm prezidentimə, bu işə düzgün baxırsın, sahib Məmmədovun buraxılmasına bəraət verirsin. Heç bir günahı yoxdur. Sahibin iki xəstə uşağı var. Heç o xəstə uşağına pul tapan var. İki dənə şikayətim var, uşağı var. Yalanla bu şərbətlərlə adam tutmurlar. Xahiş edirəm şəhid atası kimi yenə prezidentimlə xahişdim bunu ki, Sahib Məmməzadəyə bəraət verilsin, Sahib Məmməzadə buraxılsın. Mən Məmmədov, Şəhid Məmmədov elinin anasıyam. Sahib Məmməzadəni günahsız yerə həbs ediblər. Biz şəhər arası kimi xahiş edirik prezidentimizdən ki, bu işə düzgün baxılsın. Onun heç narkotiklə əlaqəsi yoxdur. Bu, xalq cəhbəsinin üzvüdür. Haqqını tələb elədiyinə görə haqsız günahsız gətirib onu həbsə salıblar. Belə iki dənə körpə xəstə uşağı var. O cavandır. Bəlkə də o haqqını tələb edirik. Bütün Azərbaycan xalqı haqqını tələb edir. Onda bütün Azərbaycan xalqının hamısını həbs eləsin, aparsınlar, tutsunlar. Haqqını, bu azadlıq da, bu müstəqillik də, hamı haqqını tələb eləməyə haqqı var. Bir vətəndaş kimi haqqını tələb elədiyinə görə gətirib onu həbs eləyəcəz. Cənab İlham Əliyevdən xahiş edirək, Ali Baş Komandanımızdan. Mən bir şəhidin anasıyam, həm də bir qazinin anasıyam. 44 günü müharibənin bir oğlum da qazidir. Mən xahiş edirəm ki, o sahibin işinə düzgün baxılsın. Ona yalanla, şərlə, böhtanla həbsə atmasınlar. Xahiş edirək onu azadlığa bıraxsınlar, onun işinə düzgün baxılsın. Oğlum var, ona görə onun harayına gəlmişəm, haqsızlığına görə gəlmişəm. Ona görə də mən xahiş edirəm prezidentimizdən bu işi araşdırırsın, ona bəraət verirsin. Ona görə də bax, bütün şəhid atalarının hamısının adınla xahiş edirək ki, yəni bunu haqsız tutmasınlar. Bunun heç bir günahı yox. Hörmətli zonadınız, bugün sahib Məmməzadənin ədalətsiz şəkildə öz dədə-baba torpaqlarında haqqını tələb elədiyinə görə, siyasi fəaliyyətinə görə belə şərləmək nə prezidentimizə, nə yuxarıdakı deyək ki, hakimlərə şərə-şöhrət gətirməsin. Mən şəxsən
belə deyək ki, heç xahiş eləmir. Allah belə tələb edir ki. Sahib Məmməzadə siqaret çəkməyən bir adamdır, təmiz bir uşaqdır. Nədir siyasi, azərimiz xalq cəbhəsindir. Mən də köhnə xalq cəbhəsinin üzvüyəm. Mən ömrüm boyu xalq cəbhəsi hazırda da mən xalq cəbhəsinin üzvüyəm. Mən demək siyasi fəaliyyətimə görə ömrüm boyu bu məhkəmələrdə qalmışıq. Mən çox xahiş edirəm ki, məhkəmə, yəni məhkəmənin də bir daxili, bilirsən nə var, rəhbərin də bir daxili vicdanı olmalı. O rəhbərdə ki, vicdansızlıq varsa, demək bu gün bu hakimiyyət bu Azərbaycan xalqına zülm edir. Nə qədər bacarırsa bu xalqa zülm edir. Sahib Məmməzadə kimi sağlamışlar. Biz dədə baba torpağını kənddə yaşayan bir adamı sən narkotikinə şəlləyirsənsə, o sana şəhərə şöhrət gətirməz. Məmməzadə, ali təhsilli, Azərbaycan dili müəllimi, mədəni, Azərbaycan ədəbiyyatına, tarixinə vurğun olan, onu söyləyən çox belə deyək də, yəni yüksək əxlaqlı bir gənc insandır. Onun bu heç dəxli olmayan bir hamla şərlənməsi, bu cür nə biabırçılıq nə bu dövlətə, nə bu hakimiyyətə heç bir halda baş ucalığı gətirəcək bir şey deyil. Sahib Məmməzadə sadəcə olaraq kənddə aktiv bir insan kimi kəndin problemlərini lokal şəkildə nə hansısa məmurun öz başınalığından falan sadəcə cəsur, bir də təbiəti etibarilə haqqı deyən insan olduğu üçün hər zaman bunu işıqlandırırdı, nə bilim, Facebookda falan deyil. Buna görə götürsən bunu belə biabırçı şəkildə şərirə, bu biabırçılıqdır. Mən hesab edirəm ki, bu birbaşa onun sırf AXDP üzvü olması və siyasi fəaliyyəti ilə bağlı olan bir ittihamdır. Budur. Çox təəssüf. Mənim qardaşım Sahib Məmməzadəni şərləyərək siyasi fəaliyyətinə görə bu hakimiyyət narkotik adına, heç narkotikdən o insanın heç bir əlaqəsi yoxdur, heç onun rəngini tanımır, araq etməyib, siqaret çəkməyən bir insana narkotik şərə atdılar və mənim qardaşımı siyasi fəaliyyətinə görə həbsə atdılar. Yəni düşündülər ki, Sahib Məmməzadənin yeri boş qalacaqdır, əsla elə düşünməyin. Sahib Məmməzadənin yerində mənim kimi bacısı var. Heç bir vaxt Sahib Məmməzadənin yeri boş qala bilməz. O saxlanılan vaxt siz də yanında olmuşsunuz. Necə xatırlayırsınız? Necə xatırlayıram? Atak markalı Kamazı saxladı 2 dənə polis. Qardaşıma dedilər gözdə gəlir kimsə. Qardaşım telefonunu verdi, market çəkinəsə bir hadisə olar. O da polislər elə bir sanki terror tuturdular. Yəni terrorist kimi bizi qarşıladılar. Üçü mənim üzərimə töküldü. Telefonu aldılar, məni döydülər. Qardaşımı da döyə-döyə maşına saldılar. Boğdu bir polis serjant. Yəni gözümün qabağında boğdu qardaşım, əlləri boşalandan sonra qardaşımı saldılar maşına. Onunla da qardaşım getdi. Yəni polis adı altında quldurlar. Mülki geyimdə mənim qardaşımı götürdülər. Ondan sonra bizə heç bir xəbər, 102-dən, heç bir yerdən bizə heç bir məlumat verilmədi. Bizim heç bir məlumatımız olmadan, qardaşımı səhəri saat 11-də, qardaşıma heç bir ittihamları olmadı, əsasları olmadan, qardaşımı narkotiklə şərlədilər, 4 ay həbs qəti imkanı tədbir seçdilər. Bundan da mən aidiyyəti orqanlardan, yəni həqiqətən, bizim bu gənclərimizə vurduqları zərbədən çox əfsuslar olsun ki, bizim qabaqcıl gənclərimizi, savadlı gənclərimizi zədəliyirlər, zərbəliyirlər. Nə istəyirsiniz bu millətdən? Bəs deyin də, bəs ola. Artıq yetər. Sahib, yəni Gəncə İstinaq Təcrübəxanasına keçiləndən sonra zəng etmir, bəli, danışır mı, nə deyib? Bəli, bəli, ondan sonra bizim xəbərimiz oldu. Ondan sonra Sahib Məmməzadə dedi ki, mənim əyaqlarıma, qılçalarım şişikdi, məni döyüblər. Yəni, möhkəm döymüşlər mənim qardaşımı. İşgəncələr olub mənim qardaşımın üzərində. Bir də onu demək istəyirəm ki, Sahib Məmməzadə 44 günlük vətən müharibəsində cəhbədə iştirak eləməsə də, amma öz qapısında o kasıflığınla o körpə xəstə uşaqların heyvanlarını kəsib, Kəlbəcərə göndərirdi ki, bizim orada döyüşən əskərlərimiz ac qalmasın, suz qalmasın. Şürdük kənddən vəsait, öz vəsaitinlə köməkli istəyirdi ki, yan orada cəhbədə köməkli eləyək, biz də arxa cəhbədən kömək eləyək ki, torpaqlarımız azad olunsun. Amma bugünkü gündə belə gənclər tutub, günahsız, haqsız həbsə atmaq olmaz. Cənab Prezident, sizdən xahiş edirik. Bir şəhid ailəsi kimi tələb eləyirək ki, belə gəncləri zədələməyin. Savadlı oğlandır, oxumuş oğlandır. Kiminsə əlindən, hansısa məmurun əlindən həbsə atmaq olmaz. Olmaz belə şeylər. Sizdən tələb eləyirək ki, Sahib Məmməzadənin işinə təmiz baxılsın, bıraxılsın. Valla, onun
Şər, Şabatan, başqa siyasi məhbuslarla aparılan qanunsuzluqla əlaqəsi var. Bu necə, deyək ki, Qubad İbadoğlu, nə bilim, Tofiq Yaqublu və s. kimi bu Azərbaycanın haq sözünü deyən insanlar kimi şərlənib. Ali təhsilli bir adamdır. Özü də öz hüquqlarını yaxşı bilən bir oğlandı. O, bu cəmaatımız bilsin ki, sahib bugün göstərdiyi qəhrəmanlıqdır. O, həqiqi bir qəhrəmandır. Ancaq onu bugün, deyək ki, şərləyib həbsə salıblar. Onu işgəncəyə məruz qoydular. Mən tələb eləyirəm. Bütün o aidiyyəti orqanlardan, kimlər varsa onlardan, əgər dövlət adına, qanun adına, ədalət adına nəsə bir şey varsa, onda qoy göstərsinlər və sahibə bəraət verir. Yoxsa bu, onun bütün fəaliyyətinin başında siyasi məsələlər durur. Təkcə siyasidir mi, yoxsa keçən illəri... Yəni, məmur öz başlarına qarşı kənddə olan... Bəli, elə onun özü də siyasi fəaliyyətdir də mənim əzizlərim. Söhdü hadisələrindən qabaq, o bəylərin, xanların o kəndi zəbd eləməsi ilə bağlı sahib orada nə qədər fəaliyyət göstərdi. Plan elədi ki, bu cəmaatın otorqasını, bir cənəyini, başqa bir işimiz yox, gücümüz yox, başqa bir fabrikimiz yox, zavodumuz yox, iş yerimiz yox. Bu cəmaat 5 dənə mal qara saxlayır, onunla başını dolandırır. Yəni o cəmaatı başına yığaraq sahib, bax bu işləri görən bir qəhrəmandır. Ona görə bu Azərbaycan xalqının son qəhrəmanlarıdır. Mən xalq deyə dilimə aldım, ancaq bu xalqa aid olan məsələ deyil. Biz xalq olsaq, bu qırmızı xəttlər dəfələrlə keçildi. Bu Tofiq Yaqublu'da da keçirdi, nə bilim, o digər qəhrəmanlarda da keçirdi. Ona qədər gərək bu xalq olsaydı. İndi bunu topluma çevriblər. Köhnə Azərbaycanlılardan ibarət topluma çevriblər. Üzümü tuturam, yenə deyirəm, bəsdir, bu xalq sizə heç nə eləməyib. Ey yeni Azərbaycanlılar, zəbd eləmişsiniz, buranı işğal eləmişsiniz, bəsdir. Bunun iki körpəsi var, şikəstdir. Özünün çörəyini, o balalarının çörəyini qoyunu otarmaqla ali təhsilləri tutub. Sizin Allahınız yoxdur.